Valla kitakar yox ey. Sən nahoku qabırsan qaqaş. Bu niyə birinci elə daha? Neyse. Neyse neyse. Getdik. Üzü o tərəfə Prioranı aşırtmağa gedirik uşaqlar. Prioranın başına oynasacaq. Ortalama bir dənə buna girək görək. Bunun başına nə gələcək, nə gəlməyəcək. Gəldik, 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 gəldik. Neçənə gedirik? 100 ilə. 100 ilə təsəvvür elə maşın belə dəyir. Özü də arxa tərəfindən tutdu. Ola, ola, nə günə qoydu. Ola, özü də açdı düzdür. Amma gör nə günə qoydu. Prioranı. Gedər bu.